Rəsmi Moskva Ukrayna ilə İstanbul danışıqlarının səmərəli olmasında maraqlıdır. Bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Serbiya kütləvi informasiya vasitələrində müsahibəsində bildirib. Lavrov Rusiya-Ukrayna danışıqlarında konkret nəticələr əldə olunandan sonra Putin və Zelenskinin nəticələri təsdiqləmək üçün görüşə biləcəklərini söyləyib. Eyni zamanda nazir qeyd edib ki, Rusiyanın dünyada çoxlu sayda tərəfdaşı var və sanksiyalar səbəbilə heç bir təcriddən söhbət gedə bilməz. Hesab edirəm ki, sanksiyaların səbəbi həmişə tapılacaq. Çünki məqsəd hər hansı konkret problemi həll etmək deyil. Məqsəd Rusiyanın strateji, geosiyasi mənada inkişafını məhdudlaşdırmaqdır. Qərb sanksiyalar tətbiq etməklə Rusiyanın inkişafının qarşısını almaq vəzifəsini icra edir. Ona görə də onların tətbiqi üçün həmişə səbəb tapacaq. Təcrid məsələsinə gəlincə, təcrid yoxdur. Rusiya inkişaf etməkdə olan ölkələrin təşkilatlarının böyük əksəriyyəti ilə yaxşı əlaqələr qurub. Asiya Sakit Okean regionunda, Asiyada, ümumilikdə Afrikada, Latin Amerikasında çoxlu sayda tərəfdaşlarımız var.